Azərbaycanın vətən müharibəsində qazandığı tarixi zəfərin yekunu. Azərbaycan Prezidenti İlham Əliyev, Ermənistanın baş naziri Nikol Paşinyan və Rusiya Prezidenti Vladimir Putin tərəfindən üç tərəfli bəyanatın imzalanmasından bir il ötür. Ermənistanın kapitulyasiya ilə müharibəni başa çatdıran bu sənəd Ermənistanın Azərbaycana qarşı başlatdığı münaqişəyə də son qoymuş oldu. Üç tərəfli bəyanatın imzalanması ilə Azərbaycanın üç rayonu Ağdam, Laçın, Kəlbəcər qansız qadasız, itkisiz, bir güllə belə atılmadan Azərbaycana qaytarıldı. Ümumilikdə 44 gün davam edən döyüşlər zamanı 5 şəhər, 4 qəsəbə və 286 kənd işğaldan azad edilib, sənədin daha bir böyük əhəmiyyəti Zəngəzur dəhlizindən açılması istiqamətində işlərə başlamaq oldu ki, bu da Naxçıvan Muxtar Respublikasının Azərbaycanın əsas hissəsi ilə quru əlaqəsinin bərpası deməkdir. Kommunikasiyaların açılması bütün iri miqyaslı beynəlxalq layihələrdən kənarda qalan Ermənistan üçün də yeni imkanlar yaradır. Bir sözlə, imzalanmasının bir illiyini qeyd etdiyimiz üç tərəfli bəyanat regionun geosiyasi vəziyyətini tamamilə dəyişməklə Cənubi Qafqazda yeni reallıqlara gətirib çıxardı. Bununla da Azərbaycan döyüş meydanında olduğu kimi siyasi meydanda da tam qələbə qazanıb.